Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti yerləşdirilmiş Rusiyalı sülh məramlılarla erməni hərbçilər arasında silahlı insident baş verib. Bu barədə məlumat sosial şəbəkələrin erməni segmentində yayılıb. Məlumata görə münaqişəyə səbəb Rusiyalı sülh məramlıların Ağdərə rayonu istiqamətində ermənilərin quraşdırdığı postlardan birinin sökülməsini tələb etmələr olub. Sülh məramlıların tələbini yerinə yetirməkdən boyun qaçırdıqlarına görə erməni hərbçilərlə münaqişə yaranıb. Münaqişə yaransa da Rusiyalı sülh məramlılar postu söküblər. Lakin ermənilər həmin ərazinin minalandığını Rusiyanın sülh məramlı kontingentinin mənsublarına bilərəkdən deməyib. Nəticədə sülh məramlılardan iki əsgər piyada əleyhinə minaya düşərək ağır yaralanıblar. Yaralılar Xankəndidəki hospitala aparılıb. Qeyd edək ki, Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanlığı olayı araşdırır.